Sabunçu rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşlarının narkotiklərin qanunsuz dövriyyəsinə qarşı həyata keçirdikləri tədbirlərlə paytaxt sakinləri, əvvəllər narkotiklə əlaqəli cinayətlərə görə məhkum olunmuş Akşin Rüstəmov, Vüqar Mehdiyev, Böyüyağa Məmmədov və Naib Şükürov saxlanılıblar. Onlardan 7 kg heroin, marihuana və metamfetamin aşkarlanıb. Saxlanılanlar narkotikləri maddi qazan cəld etmək məqsədi ilə təyin olunan ünvanlara yerləşdirərək paytaxt ərazisində qanunsuz dövriyyəsini təşkil ediblər. Həmçinin Sabunçu rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşlarının həyata keçirdikləri tədbirlərlə 3 Makarov tapançası, 1 Kalaşnikov avtomatı, 4 daraq və 27 patron aşkarlanıb. Sabunçu rayonunda narkotiklərin qanunsuz dövriyyəsinə qarşı may ayında keçirilən tədbirlərlə 22 kg narkotik vasitə və psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.